Salam hörmətli tamaşaçılar və sahibkarlar. Made in Azərbaycan verilişinə baxırsınız. Aparıcınız mənəm Ceyhun Səfər. İqtisadi İslahatların Təhlili və Kommunikasiyası Mərkəzi ilə birgə təqdim etdiyimiz verilişdə bugün nələri görüb eşidəcəyinizə dair qısa anonslarımız olacaq. Daha sonra söhbətimizi davam etdirəcəyik. Fərdi şəxslərə məxsus tanımadığımız brendləri görəcəksiniz. Ailə biznesini necə abadlaşdırırlar? Daha 4 il müddətinə yoxlamaların dayandırılması sahibkarların ixrac imkanlarının artmasına nə kimi şərait yaradacaq? Prezident İlham Əliyevin 6 noyabr tarixli fərmanı ilə səhmləri dövlətə məxsus olan Azərbaycan Sənaye Korporasiyası Açıq Səhmdar Cəmiyyəti yaradıldı. Bu cəmiyyətə müvafiq sərəncamlarla Müşahidə Şurasına Natiq Əmirov sədir, Kamran Nəbzadə isə baş direktor təyin olundular. Korporasiyanın fəaliyyət istiqamətləri, sənayedə belə bir təsisatın formalaşdırılmasının əhəmiyyətinə dair İqtisadi İslahatların Təhlili və Kommunikasiyası Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı ilə söhbətləşdik. Maraqlı məqamlara toxunulub. Azərbaycan Sənaye Korporasiyasının yaradılması Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsində nəzərdə tutulmuş mühüm istiqamətlər, o cümlədən dövlət əmlakının idarə edilməsinin səmərəliliyinin artırılması və ölkənin sənayeləşmə siyasəti ilə səsləşən bir addım idi. İlk növbədə Azərbaycan Sənaye Korporasiyası dövlət aktivlərinin daha səmərəli və daha yüksək instansiya tərəfindən idarə edilməsinə şərait yaradacaqdır. Çünki dövlət müxtəlif resurslardan istifadə edərək hal-hazırda Azərbaycan Sənaye Korporasiyasına daxil olan ayrı-ayrı müəssisələrin fəaliyyətinin canlandırılmasına, onların fəaliyyətinin daha səmərəli təşkilinə nail olmaq istəyir. İkinci istiqamət Azərbaycan Sənaye Korporasiyasına daxil olan müəssisələrdə korporativ idarəetmənin tətbiqi və nəzarət mexanizminin gücləndirilməsindən ibarətdir. Azərbaycan Sənaye Korporasiyasına daxil olan müəssisələrin daha şəffaf, hesabatlı fəaliyyəti təmin edilə bilər. Sənaye müəssisələri bazar kapitallaşmasını artırmaq, investorlar tapmaq, bazarlara çıxmaq, xarici partnerlərlə əlaqə qurmaq imkanlarına malik olacaqlar. Dövlətin özünün inkişaf etdirdiyi korporativ standartlar var və bu korporativ standartları İqtisadiyyat Nazirliyi, Maliyyə Nazirliyi və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi strateji yol xəritələri çərçivəsində hazırlayaraq artıq təqdim etmişdi və düşünürük ki, bu korporativ idarəetmə standartlarının tətbiq edilməsi menecmentin effektivliyinin daha da artırılmasına, onun daha şəffaf, hesabatlı olmasına gətirib çıxaracaq ki, bütövlükdə bu müəssisələrin bazar dəyərindən tutmuş onların ixrac imkanlarına qədər böyük imkanlar yaradacaqdır. Qeyri-neft ixracında liderliyi aqrar sektor ələ alsa da, başqa diqqət çəkən sahələr də az deyil. Məsələn, maşın qayırmə sənayesi. Etiraf etməliyik ki, bu istiqamətdə problemlərimiz çoxdur. İşlək olmayan sexlərimiz, çatışmayan kadrlar və s. Lakin bəziləri mövcud imkanları qoruyub saxlaya bilir. Suraxanı maşın qayırmə zavodunda hazırda dünya bazarlarına çıxışın nə qədər çətin olduğunu yaxşı dərk edirlər. Lakin onların da öz yanaşması var. Aşağı qiymət, yüksək keyfiyyət maşın qayırmə məhsullarını Made in Azərbaycan brendinə çevirə bilər. Hələlik alıcını belə cəlb etmək mümkündür. Suraxanı maşın qayırma zavodu 1925-ci ildən fəaliyyət göstərir. Əsasən, yeraltı neft mədən avadanlıqların istehsalı üzrə ixtisaslaşmış sənaye sahəsidir. Əsas istehsal olunan məhsullarımız ixrac üçün Rusiya Federasiyasına, Qazaxıstana ixrac olunur. Eyni zamanda məhsullarımız həm də yerli bazarda Azərbaycan Dövlət Neft Şirkətinə və xarici əməliyyat şirkətlərinə satılır. Rusiya Federasiyasının Tümen vilayətinə demək olar ki, son neçə il ərzində ardıcıl olaraq pakerlər və quyu kamelarının istehsal edib göndərilir. Neft mədənlərində tələb olunan yeni növ məhsulların
layihələndirilməsi və onların mənimsənilməsi həyata keçirilmişdir. Belə ki, onlardan biri hidrostatik qum təmizləyici quruğu adlanan avadanlıqdır. Bu avadanlıq həm Rusiya Federasiyasında, həm Azərbaycanın bir çox mədənlərində və xüsusən Qazaxıstanda sınaq nümunələri kimi mədənlərdə tətbiq edilmişdir. İkinci avadanlıq boruş tanklı quyu nasosu deyilən avadanlıqdır. Bu yeni növ məhsullar Qazaxıstanın Uzen, Kalamkaz, Jitibay, Mangistau Munayqaz kimi mədənlərində artıq istifadə olunur. Bu ilin aprel ayından etibarən bir neçə növ məhsullarımız orada öz sınaq müddətlərini keçməkdədir və onlar haqqında artıq müsbət nəticələr almışıq. Bu günlərdə Qazaxıstanın Kazmunay Dövlət Neft Şirkətindən bu avadanlıqların növbəti 2018-ci ilə alınması üçün ilkin olaraq sifarişlər də daxil olmaqdadır. İstehsal etdiyimiz məhsullar yeraltı avadanlıqlar olduğundan bu məhsulların materiallarına da xüsusi tələblər mövcuddur. Yəni, daha dərinliklərdə, daha aqressiv mühitdə işləyən avadanlıqlar üçün daha keyfiyyətli mal materiallar tələb olunur. Biz əsasən xam mal materialları Almaniya Federativ Respublikasından və Rusiya Federasiyasından alırıq. Son illər bazarda xarici şirkətlər həddən artıq çoxdur və bunlar arasında yeni bazara çıxmaq, yeni bazar axtarıb tapmaq həqiqətən olduqca çətin məsələdir. Bugün bazarın diktə elədiyi əsas şərtlər məhsulun qiyməti, keyfiyyəti və onu vaxtında çatdırmaqdan ibarətdir. Ailə biznesinə asan dəstək, başqa cür abad. Bu qurum yarandığı gündən xüsusən kənd yerlərində insanların dostuna çevrilib. Asan xidmətin tərkibində fəaliyyət göstərməklə bir çoxlarının işini həm asanlaşdırıblar, həm də abadlaşdırıblar. Masallı sakini Əhməd Ağa Rəhimov kimi. O, çoxdankı arzusunu reallaşdırıb, kalbasa istehsal edir, öz ailə brendini yaradır. Əvvəldən mən bu işlərə, ümumiyyətlə bu qidaya çox belə meylim vardı. Ayrı-ayrı vaxtlarda bu işlə ev şəraitində məşğul olurdum. Sonra belə oldu ki, bu abad layihəsi yaradığından sonra mən müraciət elədim və hansı sahə ilə çox maraqlandığımı öyrəndilər. Mən daha çox bu ət məhsullarının təklifini verdim. Masallı rayonunda artıq biz 6 ailəyə istehsal avadanlıqları təmin etmişik və bunlardan ikisi kalpasa ət məhsulları üzrə ixtisaslaşdırılmışdır, biri pendir məhsulları, üçü mürəbbə və cem istehsalı ilə ixtisaslaşdırılmış konteynerlərdir. Biz təqdim etdiyimiz avadanlıqlarda istifadə qaydalarının haqqında təlimləri vətəndaşlara keçirik ailələrə. Biz əvvəl bu işi eləyirdik, amma bu səviyyədə eləmək olmurdu. Çünki bu aparatlar yox idi. Biz əllə bunları edirdik. Hər şeyi ev şəraitində edirdik. Amma indi artıq bu istehsalat şəraitidir. Yəni bu günə 50-100 kilo istehsaldan söhbət gedir. İstehsal edilmiş məhsulların üzərində abad labeli yanaşı eyni zamanda Made in Azerbaycan logosu da əlavə edilmişdir və bu məhsullar Made in Azerbaycan brendi kimi satışa çıxarılacaqdır və ilk öncə ölkə daxilində və hal-hazırda ölkə xaricində ixrac məsələləri üzərində Abad kollektivi tərəfindən iş aparılır. Yaxın günlərdə biz artıq Made in Azerbaycan brendi kimi öz məhsullarımızı, abadçılarımızın istehsal etdiyi məhsulları dünya bazarına ixrac edəcəyik.
Sahibkarlıq subyektlərində bəzi hallar istisna olmaqla yoxlamalar daha bir neçə il müddətinə dayandırıldı. Bu iş adamı üçün ən gözəl fürsətdir. Yəni, fikrini ancaq istehsala yönətməklə səmərəli çalışa bilər. Hətta ixrac imkanlarının necə genişləndirilməsinə dair fikirləşməyə də vaxtı qalacaq. Sahibkar yoxlamalara sərf elədiyi resursları, o cümlədən vaxt, maliyyə və digər resursları qənaət etməklə sonradan bu resursları məhz geniş təkrar istehsalın təmin edilməsinə yönəldir. Həm də sahibkarlıq subyektində səmərəllik yüksəlir. Və ən əsası isə yoxlamalardan yan qaçmaq üçün sahibkarlar gözəl başa düşürlər ki, onlar mümkün qədər qanunlara riayət etməli və daha intizamlı sahibkarlar olmalıdır. Və belə olan təqdirdə bax, bütün bu amillər sahibkarlıq subyektində səmərəlliyin artmasına gətirib çıxarır. Səmərəllik artanda isə istər-istəməz sahibkarlıq subyekti daha rəqabətə davamlı olur. Belə çıxır ki, o həm aşağı qiymətlə daha yüksək keyfiyyətli məhsul istehsal etmək imkanına malik olacaqdır. Və belə məhsullar isə əlbəttə nəinki daxili bazarda, həm də xarici bazarda rəqabətə tab gətirmək imkanlarına malikdir. Biz düşünürük ki, yoxlamaların azalması həm də Made in Azərbaycan brendinin dünya bazarlarında öz mövqelərini gücləndirməsi nöqteyi nəzərindən çox əhəmiyyətli bir qərardır. Və bu qərar həm də digər investorların, sahibkarların da Azərbaycan iqtisadiyyatına sərmayə yatırmasına təşviq edici bir addımdır. Çünki bu yoxlamalar azaldılması, yoxlamalara qoyulan moratorium bütövlükdə biznes mühitinin mühüm bir tərkib hissəsidir. Və elə bir tərkib hissəsidir ki, bu biznes mühitini daha da əlverişlidir. Və beləliklə, ölkə iqtisadiyyatına maraq artır, daha çox investisiya yatırılır. Nə qədər çox investisiya yatırılsa isə, bu o deməkdir ki, biz həm daxili bazarda, həm də ki, qeyri-neft ixracının artmasında daha böyük imkanlara malik oluruq. Və beləliklə, həm də Made in Azərbaycan brendi təbliğ olunur, Made in Azərbaycan brendi dünya bazarlarında öz mövqelərini gücləndirir. Görünür, dünya fındıq bazarında əsas ixracatçılardan birinə çevrilməyimiz kimləri isə narahat etməyə başlayıb. Çünki ötən ildən fərqli olaraq artıq bu bazarda rəqabətə dözümlüyük, ümumi satılan qabığı təmizlənmiş ləpəyə olan tələbatın dünyada 5%-dən çoxunun, hətta son məlumatlara görə 7%-nin təminatçısı Azərbaycandır. Onda gözü götürməyənlər niyə də şər atmasın? Bu, ən asan əllərindən gələ biləcək işdir. Qeyd edək ki, dünən ATV Xəbər proqramında da bu reportaj yayımlanıb. Azərbaycandan İtaliyaya göndərilən fındıq dolu 5 avtomobildən biri geri qaytarılıb. Dördü isə hazırda sərhəddə gözlədilir. İtaliya tərəfi iddia edir ki, Azərbaycandan ixrac edilən fındıqda aflatoksin maddəsi var. Fındıq ixracı ilə məşğul olan sahibkar Nazim Abbasov da bildirir ki, Azərbaycan fındığının geri qaytarılması üçün irəli sürülən səbəb sadəcə bəhanədir. Bir arabada 22-24 ton ləpə olur da. İndi orada ola bilər, o boyda ləpənçində milyonla ləpə var içində. Biri ola bilər ki, məsələn, kifli olsun, düşsün də ola bilər 0-0 hansısa bir faizi. Yəni o da sərhəddə laboratoriya gedəndə ola bilər ki, o düşsün laboratoriya və orada alfa-toksin çıxsın. Yəni bu o deməkdir ki, bütün məhsul alfa-toksindir. Qeyd edək ki, 2017-ci ilin 10 ay ərzində Azərbaycandan İtaliyaya 315 nəqliyyat vasitəsi ilə 7318 ton fındıq göndərilib. Təbii ki, bu qədər məhsulun ixracından sonra İtaliya tərəfinin arqumenti sual doğurur. Dövlət Fitosanitar Nəzarəti Xidmətinin rəisi Cəmal Quliyev deyir ki, qarşı tərəf qiymətin aşağı salınmasını tələb edir. Müqaviləyə əsasən, İtaliyaya ixrac edilən fındıqda 13-15 kalibrli məhsul 3%-dən artıq olmamalı idi. Faktiki isə bu məhsulda 15%-dən artıqdır. Bu səbəbdən də onlar ixalatçı tərəfə təşrif ediblər ki, qiymət aşağı salınsın. Azərbaycan tərəfi isə qiymətin aşağı salınmasına razılıq verilmədiyi üçün həmin mallar ixalçının istəyi əsasında geri qaytarılıb. Cəmal Quliyev bildirir ki, ixrac edilən fındığın tərkibində hər hansı təhlükəli maddə aşkarlanmayıb. Üstəlik, həmin məhsul Azərbaycanla yanaşı Türkiyə və Gürcüstanda da təkrar yoxlanılıb. Sadəcə geri qayıtmasına bir ad vermək üçün onlar digər sənətlərdə aflatoksin olduğunu qeyd edirlər.
Qeyd edək ki, bu ilin 9 ay ərzində ölkəmiz 62,5 milyon dollarlıq fındıq ixrac edib. Bu mövzuyə bir dəfə də mütləq qayıdacaq, odur ki, bizi hər həftə izləyin. Beləliklə, bir buraxılışımızla belə tamamlayırıq. Made in Azərbaycan brendi ilə məhsul istehsal edən sahibkarların diqqətinə çatdırmaq istərdik ki, verilişimiz hər həftənin bazar günü saat 19:15-də yayımlanacaq. Maraqlı olanlar öz təqdimatlarını məhz bu verilişdə həyata keçirə bilər. Ona görə də çalışın öz adınızı milli dəyərə çevirəsiz, elə bizim kimi. Salamat qalın.